Sabah, iyunun 7-si, axşam saat 17:00-da Aznarda fəaliyyət göstərən kəndimiz restoranında konsert proqramı keçiriləcək. Müğənni Eldar Göyçaylı həm Azəri, həm ingilis, həm də rus mahnıları ifa edərək gecəyə rəng qatacaq. İyunun 8-i saat 17:00-da isə Aznarın daxilində fəaliyyət göstərən digər Narnur restoranında Bakı şəhərindən gələn müğənni Rüfət Qarayev ifaları ilə zövqünüzü oxşayacaq. Öncədən rezerv vacibdir. Əlaqə 050 391 34 66 və 051 326 38 96. Göğsünde ay dolanır, yerde gülür gül çiçek. İstər dostlarla, istərsə də ailəvi istirahət edə bilərsiniz. Ünvan Göyçay şəhəri, Nataban küçəsi 124, Aznar Nar Emalı Zavodu. Gören haçan bir de yarım kapımızdan keçecek. Küsüp gitti yarım.